Salam, xoş gördük sizlere əziz izləyicilər. Ruhun qidası ilə yenidən görüşünüzə gəlmişik. İlahiyatçı Rəhman İzzətli bugün bizimlədir. Xoş gördük sizi. Çok sağ olun. Biz Ramazan ayı boyunca müxtəlif mövzulara toxunmuşuq. Bugün isə istəyərdim ki, səbirdən danışaq. Çünki Ramazan ayı həm də səbir ayıdır. Səbir dinin yarısıdır Peygamber Efendimiz Aleyhisselatü Vesselam. Ümumiyyətlə bu mövzu keçməmişdən qabaq İmam Şafii Həzrətlərinin gözəl bir sözü var Əsr surəsinə bağlı. Deyir ki, Qur'an-Kərimdə sadəcə Əsr surəsi nazil olmuş olsaydı insanların ahirətdəki mutluluqları üçün, xoşbəxtlikləri üçün kifayət edərdi. Yani. Sadəcə Əsr surəsi. Əsr nədir? Əsr bilir ki, əsr namazı, ikindi namazı. Allah Teala ikindi vaxtını and içir. Səbəbini söyləyəcəm sizə. Sonra deyir ki, "Vəl əsr innəl insan ləfi xusur." İnsanlar, hətta insanların əksəriyyəti innəl insan, insanlar uduzmuşdurlar. İnsanlar xüsrandadırlar. İnsanlar dəlalətin içərisindədirlər. İnsanlar axtarmaq, tapmaq istədiklərini axtara bilə bilmirlər yani. İnsanlar uduzmuşluq, insanlar çökmüşlük içərisindədirlər deyir Allah. Bəziləri istisnadır. Kimdir onlar? İlləlləzin əmanu, iman edənlər, və amilu salihət, yaxşı işlər görənlər, salih əməl işləyənlər, və təvəsav bil haqq, haqqı, həqiqəti tövsiyə edənlər, və təvəsav bil sabr, və səbri tövsiyə edənlər. Yaxşı, burada bir nüans çıxır ortaya. Ümumiyyətlə, səbir mövzusu ilə bağlı danışılanlar var, yazılanlar var. Fərqli bir açıdan baxmaq istəyirəm məsələyə. Burada əsr vaxtı ilə səbrin nə əlaqası var görəsən? Yəni, ikindi vaxtı ilə səbrin nə əlaqası var? Allah təala iman edənlərin yanında, salih əməl işləyənlərin yanında səbri tövsiyə edən insanları zikr eləyir və onları uca göstərir o surədə. Gözəl bir surədir. Əsr sözünü hərfi tərcüməsi ərəbində sıxılmış deməkdir. Məsələn, ərəblər bu meyvə suyuna asir deyirlər. Yani sıxılaraq süzüldüyü üçün Allah Quran-ı Kərimdə yağmura hamilə olan, yağışa hamilə olan buludlara muasirat deyir. Sıxılıb hazır vəziyyətə gətirildikləri üçün. Əsr vaxtı da əslində bir mənada hadisələrin sıxlaşdığı, problemlərin sıxlaşdığı, insanların çoxaldığı, insanların bir-birinə girdiyi, işlərin çoxaldığı, hər şeyin üst-üstə mindiyi, hər şeyin içərisindən çıxıla bilməz bir hala gəldiyi zamandır. Günün içərisində də elə olur. Baxın, ikindi vaxtda artıq zamanın sürüşməyə doğru, günəşin sürüşməyə doğru getdiyi bir andır. İkindi vaxtında insanlar çatdıra bilmədikləri işlərini yoluna qoymaq üçün darıxmağa başlayarlar. İnsanlar bir qəribə bir abuhavaya girərlər. Yani. O əsnada yatan insanlar belə Peyğəmbər Efendimiz Aleyhisselam dəl olmasalar yaxşıdır deyir duranda. Elə bir zamandır. Bugün hadisələrin sıxlaşdığı, problemlərin çoxaldığı, insanların stresdən nə edəcəklərini bilmədiyi bir zamandır. Hər kəsin səsinin yüksək çıxdığı bir zamandır. Hər kəsin haqlı olduğu bir zamandır. Bəli, məhz bu zamanda daha çox səbrə ehtiyacımız var bizim. Bu dövrdə daha çox səbrə ehtiyacımız var. Davud Peyğəmbərin aleyhissalam çox gözəl bir duası var. Deyir ki, Rabbənə, ey Rabbimiz, əfriq aleynə sabran, başımızdan aşağı səbir yağdır. Leysan kimi başımızdan aşağı səbir tök. Rabbənə əfriq aleynə sabran və səbid əqdəmənə və ayaqlarımızı sabit qıl. Ayaqlarımızı kaydırma, sürüşdürmə. Bu zamanın içərisində bizim daha çox ehtiyacımız var Davud aleyhissalamdan daha çox o duaya. Bu qaranlıq zamanın içərisində ayaqlarımızı sabit tut. Yıxılmağa qoyma biz Allahım. Büdrəsək də qaldır bizi Allahım əlimizdən tutub. Yəni, insanların belə bir ifadə elədim yani bu belə bir durumun içərisindən bizi sudan quru çıxart Allahım demək əslində bu. Bu nəyə vabəstədir? Bu nəyə bağlıdır? Bu ciddi bir səbir sahibi olmağa bağlıdır. Heç kəs nəsəbi yerində deyil. Hər kəs psixoloqa qaçır, müalicə almağa qaçır. Hər kəs dərmanlar qəbul edir. Bəlkə içimizdə biz də bərabər onların içərisində yani. Demək nəyə ehtiyacımız var? Səbrə ehtiyacımız var. Bu zamanda, bu dövrdə yəni təmkinsizlik, səbirsizlik sanki belə vüsət alıb, yəni insanlar arasında heç nəyə dözüm qalmayıb. Səbəb nədir sizcə? Çünki insanlar həyatlarını ahirətə görə planlamayıblar. Etdikləri səbir mükafatını düşünə bilmirlər. Mömin insan səbr eləyir. Niyə? Bilər ki, o səbr elədiyi halda mükafatını mütləq və mütləq Allah verəcək. Sabir otu var ərəblərdə. Sabir otu səhrada bitir. Zəhər kimi bir otdur. Amma ondan dərman kimi istifadə edirlər. Yemək də olmur, içmək də olmur. Bir damcısını suya qatanda deyirlər, çox yani acı bir dad verilmiş. Səbir sözündən gəlir. Amma möhtəşəm bir nəticəsi var. O möhtəşəm nəticəni əhli dünya bilə bilmir yani. Ona görə səbr eləyə bilmir. Niyə görə səbr eləyim deyir yani?
haklıyım, hakkımı savunacağım diye. Yani bir şekilde savunacağım. Yani bir şekilde müdafiye edeceğim özümü. Sesimi kaldırarak da müdafiye edebilirim. Döyerek de müdafiye edebilirim. Söyleyerek de müdafiye edebilirim. Önünü keserek de müdafiye edebilirim. Şantaj ederek de öz hakkımı müdafiye edebilirim. Onun için özünü müdafiye etmek için her yol mübahtır. Ehli mümin için, ehli iman için öyle değil. Yani sabır o demek değil, susup oturacaksan, hakkını müdafiye edemeyeceksen mənasında qətiyyən gelmez. Səbr elə mübarizə aparma, səbr elə haqsızlığa sus, səbr elə yani öz hakkını müdafiye etme, bu o demek değil. Aktiv səbr deyir bir alim bunu. Hərəkət eləyərək səbr göstermek. Allah da bu mövzuda gözəl bir ayətlə bizə ima eləyir. İsbiru və sabiru. Həm səbr eləyin, həm də səbirdə yarışın. Sabırda yarışın, birbirinize sabırla yarışın. Hem aktif bir sabır gösterin, hem de sabırda yarışın. Sabır elemek için bile Allah'tan yardım istemek lazımdı. Onu nereden bilirik? Yine Allah deyir. İsta'inu bis sabri ve salah. Hatta sabırla ve namazla Allah'tan kömək isteyin. Biz aciziz daha yani. Bizim kudretimiz ne kadardı ki yani. Bizim aslında ciddi mənada bir dayanağa, bir istinak noktasına ihtiyacımız var. O da Allah'tı. Ona ihtiyacımız var. Sabır etmek için de ona ihtiyacımız var. İbadet etmek için ona ihtiyacımız var. Her manada yani ihtiyacımız olmasaydı Davud bir peygamber olduğu halde Rabbena afri aleyna sabran demezdi. Başımızdan aşağı sabır yağdı demezdi. Ona da ihtiyacı var sabır etmek için demek ki. Sabır etmek için bile onun mükafatını düşünerek sabır edeceğiz. Allah'tan yardım isteyerek sabır edeceğiz.